Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Keş, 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 keş. Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Dəyərli dostlar, bu günlərin səhhətində nasazlıq olan bir izləyicimiz bizə gəlmək istəyir. Biz onu böyük məmnuniyyətlə qarşılayırıq. Motivasiya almaq istəyir. Biraz hər şeydən, dərmanlardan kənar olmaq istəyir. İnşallah ki, yaxşı olar. Allah bütün xəstələrə şifa versin. İçində də mənim bu dəyərli izləyicimə. Bugün onun üçün bir şirniyyət hazırlamaq istəyirik. Çox xahiş edir ki, əziyyət çəkməyin, heç nə hazırlamayın. Biraz oturub bir stəkan çay içib, sadəcə olaraq hər şeydən uzaqlaşmaq istəyirəm. Biraz eyni gözü açılmaq üçün. Bugün ona bir şirniyyət hazırlayıram. Yojik şirniyyatı hazırlayıram. Bunun için bize lazımdır 6 adet yumurta, 1 stekan katı, 1 çay kaşığı soda, 2 stekan şeker, yarım stekan duru yağ. 3 stekan da un lazımdır. Səhsət dərəcəli sobada bişiririk. Biskvitimiz bişdi. Biraz soyusun. Bugün fərqli görünüşdə kebablar hazırlayacağım. Kəkli yotu vurdum, qarasti yotu vurdum, duz vururam, təxminən bir balaca stəkan duru yağ vururam, bir yaxşıca yoğururam. Qoyuram soyducuya, bir saat soyducuda dursun. Soğanları ət maşından keçiririk. Soğanı marinadan süzürük. Bir kilogram ətər, çəkilmiş ətər, 4 orta boy soğan ət maşından keçirdik. Suyunu süzdük. Suyu qalmamaq şərti ilə sıxırıq. 400 qram da quyruq vururuq. Amma qışda olanda 600 qram vururuq. İndi hava isti olduğu üçün 400 qram vururuq. Duz, istiot. Bunlar da zövqə görədir. Azca da soda vururuq. Yaxşı da yoğururuq. Bir saat da gözlədirik bunu soyducuda, hava isti olduğu üçün. Toyuq sinəsində qoxub doğrayırıq. Qoxub doğradığımız sinə ətinə duz vururuq.
Pul biber vururuz. Bir diş sarımsağı xırda-xırda doğruyuruq. Yarım xörək qaşığı mayonez. Təxminən yarım xörək qaşığı da keçup. Hızca da duruyor. Bunu da bir saat qoyuruq soyuducuda. Gözlənsin. Toyuq sinəsidir. Quyruqdur. Kəkli otu. 2 ədəd orta boy soğanı maşından keçirilib, suyu sıxılıb. Yarım çay qaşığı sodadır. Duzdur. Pul biberdir. Bunlar damaq dadına görədir. Yaxşıca yoğururuq. Biber salatı hazırlayırıq. Hər rəngli biberdən bir dənəsini doğradım. 2 ədəd də kök doğrayıram uzun soğuk. Toyuq sinəsini iri-iri didirik. Bir adet de xiyar doğruyuruz. Lazımı qədər mayonez tökürük. Şirniyyatımız üçün krem hazırlayırıq. Qaymaqlı krem. Yarım litr qaymaqdır. Bir banka qatlaşdırılmış süt. İlk öncə qaymağı qarışdırırıq. Dəyərli izləyicilər, rəy bölməsində görürəm ki, bir çox izləyicilərimiz dayanmadan yazırlar ki, sizin o günəşdən hazırladığınız soba eksperimentini gözləyirik. Bunu nəyə görə mən gezdirdim? Çünki baxdım ki, o video elə bir baxış olmadı, yəni insanları təəccübləndirmədi. Amma rəylərdə bir çox izləyicilər yazdığına görə mən istəyirəm bunu eksperiment aparam. Və aparmamışdan qabaq da görə indi bu videoları izləyəndə kimsə istəyirmi, istəyirmi bilmək üçün rəy bölməsində ekranda gördüyünüz hashtag-i yazın
stovsun ki yani biz o videonu hazırlayaq mı hazırlayaq mı hazırlamayaq mı? Çünkü biraz çətin prosesdir ama indi burada biraz mən sizə göstərəcəm bunları. Ümumiyyətcə bütün dünyanın hər bir yerində bu günəş enerjisindən istifadə edirlər. Biraz təhlükəli bir şeydir. Yəni uşaqların bu belə şeyi etməyinə qətiyyən qadağandır. Yəni bilməsələr. Bu necə olur? Deməli günəş hal-hazırda bu tarikanın əks tərəfindədir. Burada əks etdirici güzgü olmalıdır. Günəşdən aldığı enerjini baxın bu formada böyük şəkildə alır, ortaya yığır, ortadan da bura göndərir. İndi bu hal-hazırda görsənmir, mən istəyirəm ki, sizə bax belə bir şey görsədəm. Görsünüz, otu bura tutan kimi başladı yanmağa dərhal. Burada harası bu dəqiqə 700 dərəcə istilik var. Yəni bax bu tutduğum yerdə. Geldin mi? Tamam, gelmedi. Yok. Bak, salam. Atan, geldin. Buldu, gelmediler lan. Yok, yan hoş geldin. Sağ ol, akşamınız koyduk. Sağ ol, anladım. Royal Palam, nenesinin gülü çiçeği. Thank you.
Şişir, elhamdülillah. Siz gördüm, lafı yok. Sağ ol, kızı dem alıyoruz. O dem Gel Yusuf. Uşaklara verin çay. Çöker anne, ehtiyat. Yandırarlar. Özümü seyirat. Özümü ilahlayarak. Özümü seyirat. Dostlar, akşamınız xeyir, hoş gördük hər birinizi. Mən indi bir saat olar gəlmişəm. Yəni bizim iki izləyicimiz bizi görməyə gəlib, onlar çəkilməyə istəmirlər. Xoş gəliblər. Əgər bizi görməyə gəliblərsə də çox minnətdaram. Çox sağ olun bacı. Xoş gəlmisiniz. Çay iç. Thank you.
yürür sana biraz geri oldu. Bir nefersin. Tamir otur. Radyo aslında stres söz. Nasılsınız? Tamam. Gel adam gör. Gel burada otur. Burada şoför otur. Ben onu boşta kesiyorum. Benim beyim yok. Rahmetim. Bunları Royal Nediyası. Minyatür kalı. Minyatür kebap belissimo. Dinsiz alır, çok iyi. Haydi.